Dəyərli Kamelia Butik hanımlarımız, hər birinizi Gəncək filialımızdan xoş gördük. Üzərimdə gördüyünüz libasdan yəqin ki anladınız ki, bugün sizlərə həm kokteyl, həm ziyafət geyimlərindən ibarət olan belə bir gözəl vitrindən geyimlər təqdim edəcəm. Hansı ki vitrinimizdə ən yeni kolleksiya ziyafət geyimlərimiz özünü əks etdirir. Təqdimata başlamaq istəyirəm. Üzərimdəki bu gözəl qara rəngli libasdan uzunluğu tam uzun bir modeldir. Ön hissəsinin yarığı var və həmçinin belə bir gözəl valanlı bir modeldir ki, üzərində qaş işləmələri də modeli daha da ziyafət üslubuna yaxın edir. Qeyd etmək istəyirəm ki, modelimizin 36-42 kimi ölçüləri mövcuddur. Hal-hazırda Gənclik filialında da əldə etmək üçün filialımıza yaxınlaşa bilərsiniz, yaxud çatdırılma xidmətimizdən istifadə edə bilərsiniz. Təqdimata başlamadan öncə ünvanımızı sizlərə xatırladım. Mağazamız yerləşir Atatürk Prospekti 41 ünvanında, Ayna Sultanova'dan üzü Gənclik edən istiqamətdə yerüstü keçidin düz düşəcəyində. Həmçinin ətraflı məlumat almaq istəyirsinizsə, Instagram direkt bölməmizə, yaxud WhatsApp nömrəmizə 051-572-7342 nömrəmizə əlaqə saxlaya bilərsiniz. Daha sonra ikinci təqdim edəcəyimiz libas çox gözəl rəng tonlarında olan belə bir modeldir, hansı ki gecə mavisi bilinən bir rəngdədir. Ön hissəsinin sol tərəf dizindən belə bir yarığı da var. Üst hissəsi şifon, altı isə pambıq tərkibli material astardan ibarətdir və belli də bu ilin dəbi olan korset yığılımlardandır, hansı ki ön hissəsini iplə istədiyiniz darlıqda, sıxlıqda saxlaya bilərsiniz. Model uzun qol bir modeldir və ölçü aralığı 36-dan 42-yə kimi kiçik bədən ölçüləri, 42-dən 48-ə kimi böyük bədən ölçülü xanımlarımız üçün uyğundur. Daha sonra üzərimdə olan libasın sizlərə asılqandakı duruşunu təqdim etmək istəyirəm. Çox sadə görsənsə də, əyinə giyindikdə, bədən formanı aldıqda çox şıq və zərif bir görünüşə sahib olur. Həmçinin bu modeli sizlərə təqdim etmək istəyirəm. Çox gözəl bir firmanın libasıdır. Kokteyl üslubda kombin edə bilərsiniz. Həmçinin ziyafət üslubunda, daha sonra da iş üslubuna geyinə biləcək bir modeldir. Gördüyünüz kimi ölçü aralığı 42-dən 48-ə kimidir. Ön hissəsinin qaş işləmələri özünü ətəyə qədər ağ kantın kənarlarında əks etdirir. Daha sonra göstərmək istəyirəm sizə belə bir gözəl modeli, hansı ki bu modelimizdə kokteyl və ziyafət üslubuna çox gözəl kombin oluna bilər, sadə zərif ancaq şıq bir libasdır. Rəng çeşidləri mağazamızda mövcuddur, hal-hazırda tünd göy rəngini sizlərə təqdim edirəm. Bel hissəsindən də belə bir əl işləməsi olan muncuqlar istifadə olunub. Gördüyünüz kimi modelimizi həm çiyindən aşağı, həm də yuxarı şəkildə geyinmək mümkündür. Geyim çeşidlərimiz çoxdur xanımlar. Mən bacardığım qədər sizlərə modelləri göstərəcəm. Çatdıra bilmədiyimiz, qiymətini deyə bilmədiyimiz geyimləri ətraflı məlumat olaraq qeyd etdiyim kimi direkt bölməmizdən yaxud WhatsApp nömrələrimizdən maraqlana bilərsiniz. Belə bir korset libasımız var. Ətək hissəsi kloş materialdadır, modeldədir. Bel hissəsi korset bükülümündədir. Həmçinin çiyinləri, qolları aşağı olan bir modeldir. Qeyd etmək istəyirəm ki, modelin ölçü aralığı 36-dan 42-yə kimidir. Daha sonra bu libasımız da ziyafət geyimlərinin ən ötəsində olan bir modellərdəndir. Hansı ki balıq model bildiyimiz bədən kəsimini alan bir modeldir. Yaxa hissəsi gördüyünüz kimi mirvari və qaşlarla işləməlidir. Həmçinin arxa hissəsindən olan atqısı modeli daha da zərif göstərir. Belə bir libasımız var, qafri model bu modelimiz. Kiçik bədən ölçü xanımlar üçün nəzərdə tutulub, yaxa hissəsində, həmçinin çiyindən belə bir olan atqısında tüklərdən istifadə olunub, özündən belə bir əlavə atqısı da var. 36-dan 42-yə kimi ölçülü xanımlar əldə edə bilər, həmçinin bizdə bu modelin yaşıl rəngi də mövcuddur. Daha sonra bu yaşıl libasımız çox sevilən modellərdən olduğu üçün artıq mağazamızda ikinci dəfə satışa gətirilib. Belə bir gözəl ipək atlas materialdandır. Arxa hissəsi iplərlə istənilən sıxlıqda açılıb bağlana bilir. Həmçinin ön hissəsində də belə bir qaşlardan işləməsi, həmçinin belində büzməsi də var. Yenidən ünvanımızı sizlərə xatırladım. Ünvanımız yerləşir Atatürk Prospekti 41 Gənclik metrosunun yaxınlığında. Ən yeni ziyafət libaslarımızda belə bir gözəl modelimiz var. Böyük bədən ölçülü xanımlar üçün ölçüləri mövcuddur bu modelin. Hansı ki qol hissələrinin ətəyində belə bir tük işləmələri mövcuddur. Həmçinin üst hissəsi tamamilə ətəyə qədər qaşlı bir modeldir. Səhifəmizdə bu modelin isə xanımın təqdimatında
əyində necə görünürsə baxa bilərsiniz. Və həmçinin xanımlar qeyd etmək istəyirəm ki, hal-hazırda burada sizə göstərdiyimiz bütün libasların səhifəmizdə model xanımlarımızın üzərində təqdimatı var. Belə bir gözəl libasımız da var. Ön hissəsi qaş işləməli, büzməli və yarıqlı bir modeldir. Astarlıdır, keyfiyyəti zaten görünən də bilinir. Atlası, daha doğrusu şifonu, İtalyan şifonudur. Çox zərif bir şifona sahibdir. Ölçüləri 38, 40, 42 və 44 ölçü aralığında olan xanımlara uyğundur. Böyük bədən ölçü xanımları üçün tünt göy rəngdə belə bir libasımız, hansı ki qol hissəsindən hər iki tərəfdən əlavə belə bir atqısı da var. Modeli daha zərif göstərir, 42-dən 48-ə kimi bütün ölçülər əldə edə bilər. Bu qeymimizi də sizə təqdim etmək istəyərdim. İpək atlas materialdan olan bu libasımız, üst hissəsi qaşlar və mirvari muncuqlarla işləməlidir. Həmçinin bu modelin qırmızı rəngini Həzəslanın filialımızdan əldə edə bilərsiniz. Biraz daha sadə, qaşsız model istəyən xanımlar üçün midi uzunluqda bu libasımız var, 42-dən 48-ə kimi ölçü aralığındadır. Gördüyünüz bu model, qolları rezin işləməlidir. Hal-hazırda ölçüləri satışdadır xanımlar. Bitmədən əldə etməyə tələsin ki, sonra bitəndə mənə çatmadı deməyəsiniz. Və təbii ki, bununla bitmir. Geyimlər olduqca çoxdur, çeşidlər olduqca çoxdur. Hər birinizi dəvət edirəm, təbii ki, gənclik filialımıza buyurub gəlib həm ziyafət, həm də gündəlik olan geyimlərdən əldə edə bilərsiniz deyə. Bizi izləmədə qalın əziz xanımlar, çünki ən yeni təqdimat yalnız və yalnız Kameliya Butikdə olacaq. Hələlik!